Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi qarşılayıram. Abşeron rayonu Masazır qəsəbəsindən, Masazırın Yeni Bakı yaşayış kompleksinin arxa tərəfində yerləşən həyət evlərimizdən biri ilə. Qeyd edim ki, bilənlər bilir ki, Yeni Bakı kompleksi necə bir ərazidir və ərazinin quraqlığı haqqında məlumat olanlar da bilir ki, Masazırın ən belə deyim də prestij məhlələrindən biridir. İstər yaşayış baxımından, istər də belə deyim də quraqlıq baxımından, yəni ərazi olaraq nəmişlik yoxdur. Ekoloji gözəl təmiz bir havası var və Bakı-Sumqayıt yoluna çıxışı var. Dəyərli izləyicilərimiz, qeyd edim ki, evimiz 4 otaqdan ibarət. Mərtəbələr arası monolit beton, qoşa daşla tikilmiş bir həyət evidir. Deyərdim ki, bazar qiymətində, yəni ən münasib qiymətlə təklif olunan evdir, çünki yerinə və ərazisinə görə. İrəliyən dəqiqələrində qiymətini açıqlayacağım. Keçək sənəd söhbətinə. Sənəd kupçadır, notarial qaydada alqı-satqı gedəcək. Kommunalları, qazı, suyu, işığı və mərkəzləşdirilmiş kanalizasiya sistemi var. Xarici görünüşündə isə pəncərələr, şəbəkə pəncərələrdən istifadə olunub. Həyətin tam etidir, tam döşənilib və birinci mərtəbə istipoldur. Bak, gördüyünüz kimi istipolun xəttləri də görsənir və yetəri qədər də əkin üçün yer saxlanılıbdır. Evimizə gələn giriş qapısıdır, baxın, su xəttidir və pilləkənimizin altında da və qonaq otağının altında da gördüyünüz kimi zirzəmiyə xod qoyulub və evin sağ tərəfində qonşu ilə də ara məsafəsi saxlanılıb. Baxın, keçmək mümkündür. İstipolun xəttləridir və çox uzatmadan keçək evimizin iç təqdimatına. Evimizin hündürlüyü isə kürsünün sayı, baxın, pilləkənlərin sayından bəllidir. 2, 1, 2, 3, 4, 5, 6. 6 daş kürsü üzərində yerləşir. Həyət yan sahəsini bir daha belə göstərirəm və keçirik evimizin iç təqdimatına. Gördüyünüz kimi giriş qapısından içəri daxil olduqda digər evlərdən fərqli cəhəti, baxın, dəhlizin geniş olmağıdır. Sol tərəfdə yerləşir ikinci mərtəbəyə qalxan pilləkənimiz, sağ tərəfdə isə qonaq otağı, mətbəx və sanitar qovşaq mövcuddur. Onu da qeyd edim ki, baxın, bu hissədə yetər qədər yer saxlanılıb ki, istədiyiniz dolabı bura uyğun yığdıra bilərsiniz. Pilləkənimizin altında sanitar qovşağıdır və belə bir gözəl, geniş bir qonaq otağımız. Həqiqətən çox işıqlı bir evdir və divar kağızları açıq rəngdən istifadə olunduğu üçün evimiz yetər qədər işıqlı görsənir. Keçirik. Mətbəximizi göstərəm sizə. Baxın, mətbəximiz də maşallah olsun. Geniş bir mətbəxi var və mərmər gördüyünüz hissələrin hər birisi istipoldur. Baxın, gördüyünüz kimi mətbəximiz boya-boy, dəhliz və sanitar qovşaq bütövlüklə istipoldur. Dəyərli izləyicilərimiz, baxın, sanitar qovşaq da yığılıb, tam hazırdır. Açıq rəngdən istifadə olunub, həqiqətən ev çox ürək açıcı bir evdir. Adətən evlərə giririk, yəni divar kağızları tünd, yəni boğur da, bir sözlə adamı boğur. Amma bu evimiz maşallah olsun geniş və işıqlı bir evdir. İkinci mərtəbəyə qalxdıq daha, bir daha onu da vurgulayım ki, mərtəbə arası monolit betondur. Qalxdıq. Sol tərəfdə yerləşir. Gördüyünüz kimi daha bir sanitar qoşaq. Hər iki mərtəbədə sanitar qoşaq mövcuddur. Və otaqlarımız da gördüyünüz kimi göz qarşısındadır. Geniş bir otaqlara malikdir. Bu otağımız maşallah olsun. Buranı qonaq otağı kimi də istifadə edə bilərsiniz və ən üstün cəhəti eyvana çıxışı olmağıdır. Daha bir yataq otağımız. Dəyərli izləyicilərimiz, həqiqətən almağa dəyər. Bu evə bu pulu verməyə dəyər. 120 min manatla təklif olunur. Real alıcıya razılaşmaq da mümkündür. Çıxaq bax buranı. Buranı da göstərim, ərazini də göstərim ki, tam yaşayışdır. Gördüyünüz kimi Yeni Bakı yaşayış kompleksi də, baxın, düz görsənir. Bax, binanı görürsünüz. İzlədiyiniz üçün təşəkkür. Gələn müştəriyə ev sahibi gözəl indirim edəcək. Odur ki, bir tək gəlib canlı şahidi olub evi almaq. Buyurun, izlədiyiniz üçün təşəkkürlər.